Ermənistan silahlı qüvvələri Naxçıvan istiqamətində mövqelərimizi atəşə tutub. İyulun 19-u saat 17:00-dan başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhəddinin Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə cavab atəşi ilə düşmən susdurulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.